Skalyoz. Skalyoz nədir və neçə dərəcəsi var? Skalyoz onurğa sütununun sağ və ya sol tərəfi əyilməsidir. 4 dərəcəsi var. Skalyozun yaranma səbəbi nədir? Fəqərələrin sümük zəifliyi, osteoporoz, fəqərə arası disklərin degenerasiyası, kiçik oynaq artrozları və s. Skalyozun əlamətləri hansılardır? Çox vaxtı bir çiyin və ya buz çanaq oynağı digərindən yuxarıda yerləşdiyini görə bilərik. Və yaxud bir kürək sümüyü digərindən yuxarıda yerləşir. Bir qol digərindən uzun görünə bilər. Yəni, əsas əlamətlər bunlardır. Skalyoz müalicə olunmasa, orqanizmdə hansı patologiyalar yarada bilər? Ağ ciyər və ürəyin döş qəfəsində sıxılması baş verə bilər. Sonra bir ayağın qısalması, buz çanaq oynağının deformasiyası və ya digər daxili orqanların xroniki xəstəlikləri baş verə bilər. Skalyozun müalicəsində korset vacibdirmi? Bəli, skalyozun müalicəsində korset vacibdir, amma baxır o hansı dərəcədədir. Konservativ üsul olaraq Şeno korsetindən istifadə etmək ən optimal üsuldur. O nəinki əyriliyi dayandırır, hətta onurğanı korrektə də edə bilir. Skalyozun hansı dərəcələrini təbii üsullarla müalicə etmək olar? Ümumiyyətlə skalyozu erkən mərhələlərdə əməliyyatsız təbii üsullarla müalicə etmək mümkündür. Əyriliyi 20 dərəcədən çox olan xəstələrə cərrahiyə ən uyğun müalicə üsuludur. Doktor Dilbər Nazlı Çələbi skalyozu necə müalicə edir? İlkin mərhələlərində skalyozu təbii vasitələrlə müalicə etmək mümkündür. Mən burada mineral duz kompleksindən istifadə edirəm adətən. Heç bir həkim xəstəni müalicə etmir. Həkim müəllimdir. Müalicə yolunu göstərir.